Bizə qarşı olan mənfi münasibət, ənənəvi mənbələrdən gələn mənfi münasibət dayanmayacaq. Ermənistanı silahlandırma cəhdləri bu məqsədi daşıyır ki, bizi daim təzyiq altında saxlasınlar. Bizi bundan sonra da deməli rahat yaşamağa buraxmamaq üçün səylərdir bu. Və burada da yenə də əfsuslar olsun ki, ön planda Fransadır. Ermənistanı bugün silahlandıran, onlara ürək dirək verən, onların hərbçilərini hazırlayan və növbəti müharibəyə hazırlayan ölkə Fransadır. Ona görə mən deyəndə ki, Fransanın siyasəti Qafqazda gərginliyin artmasına səbəb olur. Mən bunu nəzərdə tuturdum. Ermənistanda yersiz illüziyalar yarana bilər ki, nə vaxtsa onlar Qarabağ yenidən bizdən qopara bilərlər. Belə fikirlər onların cəmiyyətində dolaşır. O cümlədən rəhbər deməli qruplaşma daxilində belə fikirlər var. Və getdikcə mən istisna eləmirəm ki, bu fikirlər daha geniş, necə deyərlər, yer tutacaq. Ona görə biz heç vaxt sakitləşməməliyik. Və mən xatırlayırsınızsa, 2-ci Qarabağ müharibəsindən sonra demişdim və bunu da etdik, biz daha güclü ordu yaratmalıyıq. Biz son 3 il ərzində böyük yol keçmişik. İndi bunların hamısını demək yəqin ki, düzgün olmaz, amma mətbuatda olan məlumat kifayətdir. Yeni silahlı birləşmələr və o silahlı birləşmələr antiterror əməliyyatında çox önəmli rol oynamışdılar. Yeni texnika, yeni sursatlar, ən müasir avadanlıq. Mən artıq bunu demişəm, bu il müdafiə sənayesi kompleksinin nəzdində olan zavodlarımıza həm dövlət, həm özəl sektor tərəfindən ən azı 1 milyard manat investisiya qoyulacaq. Yəni, biz özümüzü daha böyük həcmdə lazım olan vasitələrlə təmin edəcəyik. Yəni, biz heç vaxt sakitləşə bilmərik. Bizim ordu qurculuğu prosesi davam edəcək və Ermənistan da bilməlidir. Nə qədər o silah alsa da, nə qədər ürək dirək onlara versələr də, əgər bizə qarşı hər hansı bir təhlükə mənbəyi olsa, biz dərhal o təhlükə mənbəyini məhv edəcəyik. Və mən bunu gizlətmirəm ki, sabah heç kim deməsin ki, nəsə gözlənilməz oldu. Qoy eşidən eşitsin ki, biz görsək ki, bizə qarşı real təhlükə, o Fransanın sınıq salxaq bastion maşınları, o konserv bankaları yox, real təhlükə yaransa, biz preventiv addımlarla o təhlükəni istənilən nöqtədə məhv edəcəyik.